Ağaç tak adam. Bak kişi, bizdə yəni ki gördüyüm ətlərdir. Buzu ətidir, teriyyatın adıdır, balıq, sömqə, krevetki, açatırındır. Bak lüləni, əgər çəkdünsə maşinkadan ya döydünsə, onu 4 saat soğan vurulsa 4 saatdan artıq saxlamaq olmaz. Ət də doğrandısa, əti 2-3 saat ərzində satılmalıdır. Çünki əti suyu getdisə, aynən bugün doğrayım, sabah əti satım, o düz deyil. Ət doğrandısa satılmalıdır. Onun üçün ki, suyu gedir. Yəni, əgər verəncəz bir boş kommentariya yazacaqsınız, bilirəm. Amma yazmamışdan qabaq, bir əti doğrayın, bir qaba qoyun. Onu sabahsı günü də başqa qaba qoyun. Belə də suyu qalıb orada. Ya həmcə, elə onun suyu gedir. Siz də gəlin, dadlı kebab yemək istəyirsinizsə, gəlin bizim restoranımıza, gəlin bizim yanımıza. Biz, yəni, işimizi görürük. Yəni, hər şey göz qabağındadır. Sizin yolunuzu gözləyirik. Koydunuz.